Salam, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirində hədəf analitik informasiya proqramına baxırsınız. Əlbəttə, Azərbaycanın yaşıl enerji məsələsində dünyada öncül yerlərdə olması bir faktor bu istiqamətdə dövlətimiz konkret olaraq addımlar atmaqdadır. Eyni zamanda ölkəmizdə fəaliyyət göstərən ayrı-ayrı ali təhsil ocaqları da, müxtəlif institutlarda, bütövlükdə cəmiyyətimiz COP-un əhəmiyyətini dərk edir və bununla əlaqədar bu il Azərbaycan paytaxtında keçiriləcək tədbirin yüksək səviyyədə baş tutması üçün, dünyada bu mənada da Azərbaycanın imicinin yüksəldilməsi üçün addımlar atılmaqdadır. Və belə addımlardan birini də ölkəmizdə fəaliyyət göstərən ADA Universiteti atır və bugün mühüm bir əhəmiyyətli tədbir keçirilir paytaxtımızda COP29 və Azərbaycan üçün yaşıl vizyon. Bu əhəmiyyətli tədbir barəsində bugün proqramımızda müzakirələr olacaq yerli və beynəlxalq ekspertlərin iştirakı ilə. Beləliklə, hədəfin qonaqları. Carlo Marino İtaliyadan qonağımızdır. Eurotica News portalının rəhbəri, həmçinin o Avropa Xəbər Agentliyinin də İtaliya təmsilçisidir, siyasi şərhçidir. Əziz dostum, dəvətimizi qəbul etdiyiniz üçün təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Həmçinin Anar Əliyev, politoloq. Anar müəllim də salamlayırıq proqramımızda. Xoş gəlmişsiniz, Anar müəllim. Elşad Məmmədov, bizim iqtisadçımız. Elşad müəllim, sizi də görmək çox xoşdur proqramımızda. Və Moskvadan qonağımız var. Sergey Markov, Sergey Aleksandrovic, dobrý večer. Sergey Aleksandrovic, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Təşəkkür edirəm, gəldiniz, qoşuldunuz bizim verilişə. Bir az sonra sizinlə danışacağız, zəhmət olmasa, suallarımız olacaq sizə. Mən sizin qonağımızla başlayaq. Çünki Monsieur Marino, Senyor Marino, Adam Universitetinin təşkilatçılığı ilə keçirilən bu tədbirin iştirakçılarından biridir. Monsieur Marino, alors, ça sera intéressant d'avoir votre opinion. Gəlin sizə belə bir sual verək. Təəssüratlarınızı və fikrinizi bizimlə bölüşün. Çünki siz bu tədbirin, mühüm tədbirin iştirakçılarından birisiniz. Bu tədbir nəinki Azərbaycan üçün, bütün dünya üçün əhəmiyyətlidir. Çünki biz yaxşı bilirik ki, ətraf mühit problemi ilə bütün dünya üzləşir, sadəcə Azərbaycanla bağlı deyil. Belə bir halda bu konferansın əhəmiyyəti nədir sizin üçün? Hal-hazırda, bugün Azərbaycan paytaxtında keçirən bu konferansla bağlı nə deyə bilərsiniz? Belə, bu konferans, COP29 konferansı, Azərbaycan bu konferansa ev sahibliyə edəcək, bilirsiniz. ADA Universiteti tərəfindən bugün təşkil edilən bu konferansda bu konferansdan öncə təşkil edilmiş bir balaca, ondan balaca olsa bir mühüm tədbirdir. COP29 bildiyiniz kimi konferanslardan biridir. Birləşmiş Millətlər Təşkilatının təşkil etdiyi konferanslardan biridir və bunun məqsədi nədir? Məqsəd odur ki, dünyanın, planetimizin və bəşəriyyətimizin qarşılaşdığı və gələcəkdə qarşılaşacağı bütün problemlərə həll yolları tapmaqdır. Ekosistemə bağlı olan problemlərdir ki, bu bir dövlətə aid problem deyil. Bu problemlərlə bütün bəşəriyyət üzləşir. Sadəcə bir dövlət bunu özü həll edə bilməz. Ona görə də dünya təşkilatı yaradılıb və bu təşkilatın da məqsədi problemin həll yollarını tapmaqdır. Bəşəriyyətin üzləşdiyi bu problemi həll yollarının, çözüm yollarının tapılmasıdır. Bu bir utopiya deyil. Çünki bu utopiya olsaydı, o deməkdir ki, insanlıq, Adəm övladının vaxtı az qalır. Bu utopiya deyil. Əgər dövlətlər müharibə strategiyalarından əl çəksələr və əməkdaşlığa doğru addımlasalar, beynəlxalq əməkdaşlıqdan mən bəhs edirəm və düşünsələr ki, bəşəriyyəti daha önəmlidir, o zaman hər şey mümkündür, yaxşı mənada mümkündür.
Ona görə də müharibə strategiyalarından sülh strategiyalarına keçmək lazımdır. Bəli, cənab Marino, mən sizinlə razıyam. Amma bilirsiniz ki, bizim ölkənin göstərdiyi cəhdlərlə bağlı sizin fikirlərinizi bilmək istərdim. BMT-nin dəstəyi ilə bu beynəlxalq konferans Azərbaycan ev sahibliyi edəcək, böyük dəstək göstərilib Birləşmiş Millətlər Təşkilat tərəfindən. Bilmək istərdik, niyə biz bu cür dəstəyi ala bildik beynəlxalq icma tərəfindən? Siz bunun altını, yəni vurguladınız bunu cavabınızda. Bu problemlər ekologiya ilə, ekosistemlə bağlı problemlərdir. Sadəcə bir region bununla üzləşmir, bütün dünya bununla üzləşir. Belə olan halda, cənab Marino, Azərbaycanın rolu nədən ibarətdir? Bununla bağlı sizə sualı vermək istərdim. Niyə biz bu cür dəstəyi biz beynəlxalq ictimaiyyətdən ala bildik? Bu, əsasən, o deməkdir ki, Azərbaycan öz imicini beynəlxalq səviyyədə dəyişib və Azərbaycanı böyük dünyanın böyük bir hissəsi diplomatik şəkildə dəstəklər. Əsas budur. Çünki bir çox ölkənin dəstəyini qazanmaq, BMT-nin üzvü olan dövlətlərin dəstəyini qazanmaq asan məsələ deyil. Və Azərbaycanın roluna gəldikdə isə Azərbaycanın rolu gələcəyi düşünməkdir, üzünü gələcəyə çevirməkdir. O dövlət ki, seçimlər edir, əhəmiyyətli seçimlər edir. Və bu seçimlər də nədir? Bu, neft-qazsa əsaslanan iqtisadiyyatdan yaşıl iqtisadiyyata keçidi düşünməkdir. Baxmaq lazımdır ki, təbii qaynaqlar, bir gün bu təbii qaynaqlar bitəcək, ömürlük deyil bunlar. Ona görə də təbii qaynaqları olan ölkələr artıq bugün gələcəyi düşünür, gələcəkdə nələri dəyişə bilərlər. Yəni, günəş enerjisi, külək enerjisi, dənizdən alınan enerji, bu enerji qaynaqlarını istismar etmək olar. Bəli, əlbəttə. Sizinlə davam edəcəyik, cənab Marino. Çox təşəkkür edirəm. Mən təşəkkür edirəm. Anar müəllim, sizin fikirlərinizi öyrənək. Bax, COP29 ilə bağlı Adam Universiteti belə bir tədbir keçirir və adına da diqqət etsək, yəni çox adından da bu tədbirin adından da məlumdur ki, nə dərəcədə böyük əhəmiyyət verilir COP29 və Azərbaycan üçün yaşıl vizyon. Bu, yəni başlığın özündən də nə görünür, Anar müəllim, sizin fikrinizcə, həm də dövlətimiz bu tədbirə çox ciddi şəkildə dəstək verir. Bəli, bəli. Monsieur Marino-dan soruşduq. Monsieur Marino dedi ki, beynəlxalq aləm üçün qlobal əhəmiyyətli bir məsələdir, iqlim dəyişikliyi məsələsi. Və burada Azərbaycanın bu məsələ ilə mübarizəsini gətirib çıxartdı bizə belə bir mühüm beynəlxalq əhəmiyyətli tədbiri etibar etdilər. Bax, bu mövzuda nə deyə bilərdiniz və Adam Universitetində keçirilən tədbirin sizə görə önəmi bu nöqteyi nəzərdən nə olacaq COP29-u keçirməyə hazırlaşan məmləkətimizin beynəlxalq imici üçün? Təşəkkür edirəm. Qeyd etdiyiniz kimi, Azərbaycan üçün bu tədbir fövqəladə əhəmiyyətə malik bir tədbirdir. Təbii ki, bu Azərbaycan kimi bir dövlət üçün qlobal səviyyədə sahib olduğumuz, əldə etdiyimiz mövqelərimizin möhkəmləndirilməsi ilə yanaşı, həm də Azərbaycan dövlətinə ciddi bir etimadın, inamın olduğunu nümayiş etdirir. Azərbaycan indiyə qədər keçirdiyi bir çox beynəlxalq tədbirləri yüksək səviyyədə təşkil etdiyi kimi, Azərbaycana bu tədbiri də yüksək səviyyədə təşkil edə biləcəyi, keçirə biləcəyi və buradan dünyaya çox ciddi mesajların çatdırıla biləcəyi etibar edildiyi üçün, inanıldığı üçün bu tədbirin Azərbaycanda keçirilməsi ilə bağlı qeyri-şərtsiz bütün iştirakçıların razılığı əsasında belə bir tədbirin keçirilməsi həvalə olunubdur. Amma maraqlı məsələ nədən ibarətdir, bilirsiniz? Hürmətli həmkarımın da yerlisi PETC-in hələ 1968-ci ildə yaratdığı Roma klubu tərəfindən, hələ 1968-ci ildən bəşəriyyətin gələcəyi ilə bağlı bəşəriyyətin gələcəyi ilə baxışla bağlı çox müxtəlif konsepsiyalar hazırlanırdı. Və o konsepsiyaların kökündə başlıca istiqamət məhz ətraf mühitə müdaxilələrin
planlı şəkildə həyata keçirilməsi, daha doğrusu plansız müdaxilələrin qarşısının alınması ki, nəticə etibarilə ətraf mühitin çirklənməsinin, bəşəriyyətin, məhvinin əsas probleminə, əsas istiqamətinə çevrilmə təhlükəsi ilə bağlıdır. Və mən bu mənada hesab edirəm ki, hələ təxminən 70 ilə yaxın bir müddət bundan öncə yaranan və qlobal düşün, lokal addım at, lokal hərəkət et prinsipi ilə formalaşmış, bugün də fəaliyyətini davam etdirən bu klubun prinsiplərini Azərbaycan illər bundan öncə, Azərbaycan liderinin timsalında biz dəfələrlə bu yanaşmanı müşahidə etdik. Azərbaycan bir çox dövlətləri qabaqlayaraq bu proseslərlə bağlı Azərbaycan dövlətinin yanaşmasını ortaya qoydu. Biz hələ neçə il bundan öncə yaşıl enerjiyə keçidlə bağlı qərarlar qəbul etdik. Biz hələ neçə il bundan öncə karbohidrogen ehtiyatlarının əvəzinə yaşıl enerji ehtiyatlarımızın, xüsusilə də külək, bərpa olunan enerji ehtiyatlarımızın, külək və günəş enerji ehtiyatlarımızın istifadəsi ilə bağlı, buna sərmayələrin yatırılması ilə bağlı mövqeyimizi ortaya qoyduq. Biz bu istiqamətdə xarici ölkələrdən investisiyaların cəlb olunması üçün zəruri mühitin formalaşdırılması istiqamətində addım attıq. Və bugün Azərbaycanın artıq yanaşması, KOB-ların, kiçik və orta biznesin bu proseslərdə aktiv iştirakçıya çevrilməsi ilə bağlıdır. Bu baxışı biz ortaya qoyuruq və mən hesab edirəm ki, Azərbaycanın bu baxışı dünya üçün, dünyanın bir çox güclüləri üçün artıq nümunəyə çevrilməkdədir. Azərbaycan COP29-u bu ilin sonlarında, noyabr ayında yüksək səviyyədə keçirməklə həm də Azərbaycandan dünyaya bir mesaja çevriləcəkdir, bir mesaj səsləndirəcəkdir ki, Azərbaycan kimi dövlətlər yalnız öz sərhədləri daxilindəki proseslərin taleyini düşünmürlər. Mən indi istərdim ki, biz Rusiyaya bağlanaq. Rusiya Siyasi Araşdırmalar İnstitutunun baş direktoru Sergey Markov proqramımızın qonağıdır. Dobri veçer, Sergey Aleksandrovich. Xeyir olsun, Sergey Markov. Gəldiyiniz üçün təşəkkür edirəm. İştirakınıza görə sizə təşəkkür etməyəm. Mən təşəkkür edirəm. Bildiyiniz kimi, bugün Azərbaycanda beynəlxalq konferans keçirilir və bizim prezidentimiz də bu konferansda, bu beynəlxalq konferansda iştirak edir. Beynəlxalq əhəmiyyətli bir konferansdır. Bilmək istərdim, siz nə düşünürsünüz bu məsələ ilə bağlı? Bilirsiniz ki, Azərbaycan COP29-u Bakıda təşkil edəcək. Sizcə, hansı əsas elementlər bu COP29-un Azərbaycanda keçirilməsinə, bizim Respublikamıza güvənilməsinə nələr öz töhfəsini vermişdir? Söz sizindir. Mənim fikrimcə, bunların sayı səbəbi bir neçədir. Niyə görə Azərbaycana beynəlxalq ictimaiyyət güvənli və bu konferansın keçirilməsini verir? Birincisi odur ki, Azərbaycan ideal bir ölkədir. Bu ölkə konfliktlərdə iştirak etmir, sadəcə öz vətən Qarabağ üçün mübarizə aparmışdır. Yəni, neytral bir ölkədir. Ölkə neytraldır və vaxtında Amerika Birləşmiş Ştatlarının, Rusiyanın baş qərargahı sədrləri Bakıda görüşmüşdürlər. Yəni, Azərbaycanın rolu biraz İsveçrə kimi görmək olar. Yaxşı mənada bir rəqibdir İsveçrəyə, ya da ki, Birləşmiş Ərəb Əmirliklərinə bir rəqibdir. İkinci səbəb isə, mənim fikrimcə, yaxşı infrastruktur var Azərbaycanda. Çox yaxşı infrastruktur mövcuddur. Çox saylı otellər var. Dünya səviyyəsində otellərdir. Bəli, bir çox insanları orada yerləşdirmək mümkündür. Üçüncü səbəb isə, Azərbaycanın böyük nəhəng tədbirlərin, beynəlxalq tədbirlərin keçirilməsində böyük təcrübəsi vardır. Qlobal humanitar forumdur. Məsələn, media forumunu misal çəkmək olar. Mən də orada iştirak etmişəm. Mən həmçinin Avropa oyunlarını misal çəkmək olar, forumu bilin deyə bilərik. Mütəmmədə olaraq Azərbaycanda keçirilib. Beləcə, Azərbaycanın böyük beynəlxalq tədbirlərin keçirilməsi təcrübəsi var. Başqa bir səbəb isə, mənim fikrimcə, cənab prezidentə şəxsi hörmətdən irəli gəlir cənab İlham Əliyevə. Çünki müstəqil, yəni müasir, savadlı bir siyasi liderdir və bir çox müasir tendensiyalara hörmət edir və onunla hər kəs görüşmək istəyir. Çünki burada onun iqlim uğrunda mübariz kimi də tanınır və ona görə bu sahədə işləyənlər də müsbət dəstək görmək istəyirlər Azərbaycan rəhbərliyi tərəfində. Mənim fikrimcə, bunlar əsas prinsiplə səbəblərdir.
Cənab Markov, bizə qoşulduğunuz üçün sizə təşəkkür etmək istəyirəm. Bilirəm ki, bizim prezidentimizin Moskvaya səfəri baş tutmuşdu. Səfəri və bilirsiniz ki, bu haqda nə deyə bilərsiniz? Dünən, bugün bu haqda bəhs edilib və bizim tamaşaçılar üçün də sizin şərhlərini dinləmək maraqlı olardı. Buyurun, söz sizin deyirəm. Mənim fikrimcə bu səbəb çox uğurlu keçmişdir. Bunun əsas səbəbi məncə cənab İlham Əliyevin BAM-ın qurulmasının 50 ilin qeyd edilməsi yubileylə bağlı idi. Burada keçmiş Sovet sosial respublikalarının hamısı bir çox iştirak edirdi və burada bu ölkələrinin Çinlə əlaqələrinin yaradılması üçün vacib idi bu yol. Cənab Heydər Əliyev zamanında bu tikintiyə rəhbərlik edənlərdən biri olmuşdur və böyük rol oynamışdır bu işin görülməsində. Çox gözəl peşəkarlıq göstərmişdir, enerji göstərmişdir və hətta addım-addım gəzmişdir oraları ki, sakit okeana qədər belə deyək və bu veteranların çıxışları da çox müsbət idi cənab Heydər Əliyev və onun roluna bağlı. Vladimir Putin də bunu dəstəkləmişdi və tam başında demişdi ki, xatırlayırsınızsa, yaxşı sözlər demişdi Heydər Əliyevlə bağlı və təbii ki, bu müsbət bir əhval-ruhiyyədə keçmişdir. Bəli, cənab Putin də cənab İlham Əliyevi öz dostu adlandırdı. Digər tərəfdən də Prezident İlham Əliyev Rusiyanı əsas Rusiya ölkələrdən biri adlandırdı. Qafqazda təhlükəsizliyin qoruyan bir dövlətlərdən biridir. Fransa, Avropa İttifaqı, Amerika Birləşmiş Ştatları və Qərb dövlətləri Ermənistan vasitəsilə Cənubi Qafqaza müdaxilə etməsini girməsinlər. Təbii ki, geosiyasi vəziyyət, Rusiya-Ermənistan əlaqələri, bağışlayın, Rusiya-Azərbaycan əlaqələri gəlincə isə dostluq tərəfdaşlıqdan daha çox demək ki, müttəfiqliyə çevrilir. Bu da onunla bağlıdır ki, düşmənlər birləşdirir əslində. Azərbaycanın 10 il müddətində belə deyək, problemi olduğu erməni idi və aktiv olaraq qərb dövlətlərinin Cənubi Qafqaza daxil etməyə çalışırlar, müdaxilə etməsini çalışırlar və bunlar da Rusiyanın yanında, qarşısındadırlar. Bu arada Rusiyaya xəyanət etmək istəyir Amerika. Buna görə də Rusiya-Azərbaycan əlaqələri mənim fikrimcə əhəmiyyətli detal ola bilər. Ona görə ki, daha böyük koalisiya olsun regional səviyyətdə. Burada Azərbaycan, Rusiya, Türkiyə, İran olsun və bütün bu dövlətlər o dövlətlər ki, digər qərb dövlətlərinin müdaxiləsinə qarşı olsunlar Cənubi Qafqaza. Başa düşürəm ki, qərb dövlətləri imperialist dövlətlərdir. Onlar yırtıcılardır və onlar parçalı və hökmranlıq et prinsipi ilə hərəkət edirlər. Buna görə də Azərbaycan və Rusiya liderləri qətiyyətli olaraq buna imkan verməyəcəklər. Təşəkkür edirəm, cənab Markov, iştirakınız üçün. Çox sağ olun, hələlik. Sergey Markov proqramımızın qonağı oldu, Rusiya Siyasi Araşdırmalar İnstitutunun baş direktoru. Elşad müəllim, sizin fikriniz də önəm daşıyır. Görürsünüz, xarici qonaqlarımız da COP29 haqqında Azərbaycan onun verilməsi barəsində yüksək fikirlər səsləndirirlər və Adam Universitetinin təşkilatçılığı ilə keçirilən bu tədbirin də böyük əhəmiyyəti var. Ölkə rəhbəri orada iştirak edir, çıxış edir və bu da onu göstərir ki, nə dərəcədə belə tədbirlər Azərbaycan üçün vacibdir. Sizcə, yəni bu COP29-un Azərbaycanda keçirilməsi bu sadəcə dövlətimizin məsələsi deyil. Burada dövlət başçısının verdiyi mesajlar həm də cəmiyyətimizə ünvanlanmıyırmı ki, biz bu məsələni, bu tədbiri birlikdə dövlət və cəmiyyət xalq olaraq keçirməklə daha ciddi mesajlar verə bilərik. Bilirik ki, həm də enerji ölkəsidir Azərbaycan bu mənada da. Bu baxımdan siz məsələləri necə təhlil edərdiniz Azərbaycanın rolü haqqında və bu tədbir barəsində sizin də fikirləriniz bir iqtisadçı olaraq önəmlidir, söz də sizdədir. Buyurun. Təşəkkür edirəm. Azərbaycan son bu 30 il ərzində əldə etdiyi nailiyyətlərin xeyli hissəsini biz etiraf etməliyik ki, hələ Ulu Öndər tərəfindən
həyata keçirilməsi başlanılan neft strategiyası hesabına yəni biz bunlara nail olduq və bu nöqteyi nəzərdən enerji gündəmi Azərbaycan üçün daim mən hesab edirəm ki, prioritetdə qalacaq. Digər tərəfdən iqtisadiyyatın bel sütunu ənənəvi olaraq enerji sektorudur. Yəni iqtisadi inkişafın, iqtisadi artımın biz qabaqlayıcı məzmun almasından danışırıqsa, mütləq enerji sektoruna biz əsaslanan bir iqtisadi siyasət həyata keçirməliyik və o mesaj dedikdə mən xüsusilə onu vurğulamaq istəyirəm ki, ölkə başçısı konkret olaraq bildirmişdir ki, bəli, biz yaşıl gündəliklə bağlı, yaşıl enerji ilə bağlı məsələlərə önəm verəcəyik. Artan xətt üzrə bu istiqamət investisiyalar yatırılır və yatırılacaq. Bugün Azərbaycanda yaşıl enerji hesabına əldə olunan, generasiya edilən enerjinin payı ümumi enerji balansında hələ də o hədəflərdən uzaqdadır. Bununla bağlı bizim böyük potensial imkanlarımız var. Amma eyni zamanda ölkə başçısının dəqiqliklə hesab edirəm ki, vurğuladığı bir tezis ondan ibarətdir ki, biz ənənəvi olaraq enerji sektorunda əldə etdiyimiz rəqabət üstünlüklərindən imtina edəsi deyilik. Çünki bu həm ardıcıllığı təmin edir iqtisadi inkişaf nöqteyi nəzərdən, həm dayanıqlığı təmin edir və həm də ki, elə biz BMT-nin də müvafiq sənədlərinə nəzər salsaq, bəli, bu ətraf mühitin qorunması ilə bağlı, yaşıl enerjinin payının artırılması ilə bağlı çağırışlar mövcuddur. Amma bütün o proqram məzmunlu sənədlərdə həmçinin enerji resurslarına çıxışın fasiləsizliyi və dayanıqlığı qeyd olunur. Və bu da onu deməyə əsas verir ki, biz təbii olaraq, bizim ənənəvi olaraq enerji sektorundakı üstünlüklərdən imtina etməyəcəyik. Amma eyni zamanda müvafiq dövlət sənədləri var. Artıq ölkə daxili bir sənədləşmələrə, müvafiq hüquqi normativ aktlara nəzər salsaq bunu deyə bilərik ki, misal üçün 2030-cu ilə qədər alternativ enerji hesabına əldə olunan generasiyanın payının 30%-ə qədər çatdırılması. Bax, bu, mən hesab edirəm ki, xüsusilə işğaldan azad olunmuş ərazilərin su potensialını, hidroenergetika generasiyası potensialını nəzər aldıqda kifayət qədər real, pragmatik yanaşmadır və bu yanaşmanın praktiki tətbiqi mənə elə gəlir ki, həmin hədəflərə çatmaq üçün imkanlar verəcək. Eyni zamanda biz yaşıl enerji dedikdə şübhəsiz ki, günəş enerjisinin potensialını nəzər almalıyıq. Bu da Azərbaycan üçün kifayət qədər perspektivli istiqamətlərdir. Məlumdur ki, biz məhz texnologiyalar idxalı hesabına xarici investisiyaları bu prosesə cəlb etməyə çalışırıq. Alternativ istiqamətlərdən biri kimi külək generasiyasında qeyd etmək lazımdır ki, məlumdur ki, Xəzər dənizinin bununla bağlı kifayət qədər böyük potensial var və hətta biz artıq hazır elektrik enerjisini alternativ generasiya hesabına əldə olunan enerjini ixrac etməklə bağlı müvafiq memorandumlara da imza atmışıq. Yəni, bu istiqamətlərdə işlər təbii olaraq gedir, amma digər tərəfdən ölkədə sənayeləşmə ilə bağlı bir çağırış var, çox ciddi çağırış var. Ölkənin demografik vəziyyəti artan xətt üzrə enerji istehlakçının yaxın və orta müddətli perspektivdə istehlakçını zəruri edəcək. Bizim digər tərəfdən məlumdur ki, xarici ticarət tərəfdaşlarımız qarşısında müvafiq öhdəliklərimiz var qaz və neft tədarükü ilə bağlı. Biz bunlardan imtina etmirik. Azərbaycan bütün bu illər ərzində özünə etibarlı ticarət tərəfdaşı kimi nümayiş etdirdi və bu gün də nümayiş etdirir və Avropanın o cümlədən enerji təchizatında xüsusi rola malikdir. Yəni, Azərbaycanın sizin o sualınızda qeyd olunan mesajı nədən ibarət olacaq? Bir cəmiyyət olaraq, bir elm ictimaiyyəti olaraq, hakimiyyət strukturlar olaraq, yəni ümumi Azərbaycanın vahid yanaşması mənə elə gəlir ki, bax bu özünə məxsusluqda, pragmatik yanaşmada, elmi cəhətdən əsaslandırılmış yanaşmada, çünki biz Avropanın üzündə bu son illərdə xüsusilə onun şahidi olduq ki, bu istiqamətdə hansısa inqilabi addımlar çox böyük və ilk növbədə iqtisadi problemlərə səbəb olur. Azərbaycan bunu mən xüsusilə qeyd etmək istəyirəm ki, bu yanaşmalara deyil, özünə məxsus, pragmatik, milli maraqlara söykənən yanaşmalara üstünlük verir ki, biz də bunun o cümlədən mən əminəm ki, bu forum nəticəsində müsbət və belə mən bunu xüsusilə vurğulamaq istəyirəm, ixrac modelinin şahidi olacaq. Çünki Azərbaycanın bu yanaşması mən əminəm ki, bəli, yaxın illərdə digər ölkələrdə də öz praktiki tətbiqini bəli və dəstəyini tapacaq. Bəli. Elşad, mənim, siz çox vacib bir məsələyə toxundunuz ki, yəni
biz hətta inkişaf eləmiş qərb ölkələrində belə bu keçid məsələsində, alternativ enerjiyə keçid məsələsində çox tələsik qərarların qəbul olunduğunu gördük. Kömürdən dərhal imtina olması. Hətta biz xatırlayırıq ki, Avropada ayrı-ayrı hərəkatlar təşkil olunurdu ki, atom enerjisindən imtina olsun və bu da iqtisadiyyatda kataklizmalara gətirib çıxardı. Elə deyilmi? Biz bunu gördük. Ona görə də bu nöqtəyi nəzərdən siz. Hətta kömürə qayıtmaq barədə də fikirlər indi səslənir, həmin ölkələrdə. Monsieur Marino, on veut savoir votre point de vue. Sizin fikrinizi öyrənmək istərdik. Vous savez, sur le futur de l'énergie renouvelable. Yenilənən, bərpa olan enerjilərin gələcəyinə bağlı siz nə düşünürsünüz? Sizin ölkənizin təcrübəsi bizim üçün maraqlıdır. İtaliyadan gəlirsiniz, İtaliya çox inkişaf etmiş bir ölkədir, bunu vurgulamaq istəyirəm. İtaliya, Azərbaycan üçün birinci əməkdaşlıqda, iqtisadi əməkdaşlıqda İtaliyada birincidir. Və o zaman gəlin sizə bu sualı verim. Bugünkü və gələcək əməkdaşlıqla bağlı, bu əməkdaşlıqın əhəmiyyəti ilə bağlı deyə bilərsiniz. İtaliya ilə Azərbaycan arasında bərpa olan enerji sahəsindəki əməkdaşlıq barədə danışın. Gəlin belə deyək, COP29 çox böyük fürsət olacaq Azərbaycan dövləti üçün. Azərbaycan beləcə beynəlxalq diplomatiyanın mərkəzi olacaq. Təsəvvür edin, bütün dövlət başçıları, hökumət başçıları, nazirlər Azərbaycana təşrif edəcək. O zamana qədər gəlib gedəcəklər, o konferansa gələcəklər və Azərbaycanın nazirləri və dövlət rəhbəri ilə görüşəcəklər. Ətraf mühitlə bağlı və digər məsələlərlə də bağlı müzakirələri aparacaqlar. Ona görə də bu çox böyük diplomatik fürsətdir. Azərbaycan bunu fürsəti qaçırmamalıdır və əminəm ki, Azərbaycan bu fürsəti qaçırmayacaq, çünki Azərbaycanın çox gözəl diplomatiyası var. Sizin sualınıza gəlincə, cənab Məmmədli, İtaliya ilə Azərbaycan arasındakı əməkdaşlıqla bağlı sual verdiniz. Azərbaycan hər zaman bizim iki tərəfli əlaqələrimizə, İtaliya ilə əlaqələrimizə böyük önəm verir bizim prezidentimiz cənab İlham Əliyev. Bu əhəmiyyəti hər zaman vurgulayır. Ona görə də bu sualı sizə verdim. Sizin üçün də önəmlidir, təbii ki, önəmlidir bu münasibətlər. Çünki trans-adriyatik boru var, bilirsiniz. Və hal-hazırda bu qaz boru sayəsində İtaliya qaz ötürülür. Çox kritik, önəmli bir zamanda bu həyata keçirilir. Çünki ucuz başa gəlir bizim İtaliya üçün. Bu da ölkəmizə çox yardım edir, bildiyiniz kimi. Böyük fürsətdir ki, iki dövlətin enerji məsələsində razılığa gəlməsi əhəmiyyətlidir və bu məsələ üzərində gələcək əməkdaşlığı daha da genişləndirmək olar və yaşıl enerji sahəsində də əməkdaşlıq edə bilərik. İtaliyada, bilirsiniz ki, böyük enerji resursları yoxdur. Ona görə də biz bunları idxal etməliyik, ya da onları yerində istehsal etməliyik. Yəni, alternativ enerjilərdən bəhs edirəm. Günəş enerjisi olsun, hidroelektrik enerji olsun və s. və ilaxır. Azərbaycanın da bu məsələdə planları vardır, bəli. Və biz bu cür enerjiləri ixrac da edə bilərik. Bu, gələcəyin vizyonudur. Və siyasi bir xadimin vizyonudur. O siyasi xadim ki, həm keçmişə baxa bilir, həm də gələcəyi görə bilir. Bu, tam mükəmməl bir siyasi xadimdir. Cənab Marino, sizə bir sual da vermək istərdim. Bu sual da siyasətlə bağlıdır. Azərbaycan öz ərazilərini Qarabağdan bəhs edirəm, Qarabağ, Zəngəzur bu əraziləri işğaldan azad etdikdən sonra müxtəlif cəhətlər oldu Avropa tərəfindən, xüsusən də Fransa tərəfindən bir cəhətlər oldu. Hətta Fransa rəhbərliyi
dedi ki, Azərbaycana qarşı sanksiyalar tətbiq etmək lazımdır, Azərbaycanla əməkdaşlığı dayandırmaq lazımdır, enerji sektorunda da əməkdaşlığı dayandırmaq lazımdır. Ona görə də İtaliya ilə bizim əlaqələrimizdən danışdıq. Sizin ölkəniz İtaliya, Fransa rəhbərliyinin bu sahədə fikri ilə razıdır mı, paylaşmı, yoxsa sizin öz mövqeyiniz var? İnanmıram ki, İtaliya, Fransa siyasi xadimlərinin vizyonu düşüncələrini paylaşsın, çünki Azərbaycan-İtaliya arasındakı əlaqələr çox möhkəmdir. Təşəkkür edirəm, cənab Marino. Anar müəllim, bax siz nə deyə bilərsiniz? Bu qədər beynəlxalq aləmdə o qara qüvvələrin, ölkələrin, dövlətlərin, siyasilərin yəni Azərbaycana qarşı təzyiq kampaniyaları aparılır. Amma biz nəyi müşahidə edirik? Azərbaycan öz tutduğu xətlə yoluna davam edir. Elə deyilmi? Ya, bu nöqteyi nəzərdən, misal üçün biz baxırıq, indi Ermənistanla əldə olunmuş ən son bu 4 Azərbaycan kəndinin, Qazaxın kəndlərinin geri qaytarılması ilə bağlı müxtəlif beynəlxalq təşkilatlardan, ölkələrdən dəstək mesajları gəlməkdə davam edir. Amma bizə bundan əvvəl belə deyildi. Çox ciddi şəkildə təzyiq göstərmək istəyi var idi. Bu nöqteyi nəzərdən, həm də bu COP29-un timsalında, bax, fikriniz maraqlıdır. Bugün də biz görürük ki, adadakı tədbirə nə qədər ciddi maraq var. Biri də qonağımızdır, studiyamızda, yəni dünyanın müxtəlif ölkələrindən. Bizim bu dik duruşumuz, bizim bu xarici siyasətimizdə tutduğumuz yola sədaqət göstərməyimiz və prinsipiallıq göstərməyimiz. Sizcə, beynəlxalq aləmdə, beynəlxalq platformalarda bunun özü necə qarşılanır, necə qiymətləndirilir? Bax, gedən bu proseslərdə ayrı-ayrı ölkələrdən və xüsusilə də Fransadan ki, bu təzyiqlərə nəinki biz boyun əydik? Öz sözümüzü dedik və deməkdə davam edirik. Bax, bu incə bir məsələlərdir beynəlxalq diplomatiyada, siyasətdə. Politoloq Anar Əliyevin fikirləri önəmlidir bu məsələ ilə bağlı. Buyurun, söz sizlədir. Qeyd etdiyiniz kimi, bu proseslərdə Azərbaycanın o dik duruşu və eyni zamanda qətiyyətli yanaşması, heç bir halda haqlı bildiyi, düz bildiyi yoldan hər hansı bir təzyiq qarşılığında geri çəkilməməsi, artıq bir sıra paytaxtlarda, bir sıra platformalarda diqqət və hörmətlə qarşılanmaqdadır. Təbii ki, bölgəmizi qarışdırmaq, bölgəmizdə xaos formalaşdırmaq, bölgəmizə yenidən münaqişə havası qaytarmaq və bunun üzərindən öz maraqlarını, çirkin maraqlarını həyata keçirmək istəyən az sayda qüvvələri çıxmaq şərti ilə bir çox elə qərb paytaxtlarının özləri də, bir çox qərb güclərinin özləri də artıq Azərbaycanın bu mövqeyi ilə hesablaşırlar. Nəyə görə? Bilirsiniz, məsələ ondadır ki, Azərbaycan yalnız mən güclüyəm deyə diktə etmir. Azərbaycan haqlıyam deyə bu mövqeyini ifadə edir. Məsələn, Azərbaycan ərazi bütövlüyü və dövlət suverenliyini təmin etdikdən sonra bir tərəfli qaydada və bir mənalı şəkildə bütün prosesləri bir kənara qoyub, biz sülh danışıqlarına, biz əməkdaşlığa hazırıq təklifini irəli sürdü. Biz yalnız sərhədlərimiz daxilində deyil, bölgəmizlə bağlı, regionumuzla bağlı və qlobal problemlərlə bağlı bu problemlərin həllinə xidmət edəcək əməkdaşlığı təklif etdik. Buna görə də artıq bir sıra güclər də bunu qəbul etməkdədir. Azərbaycan ərazi bütövlüyünü təmin etməklə yalnız nümunə ortaya qoymayıbdır. Azərbaycan həm də, məsələn, indiki halda, bugünkü tədbirin fonunda desək, həm də, məsələn, yaşıl enerji ilə bağlı nümunə ortaya qoymaqdadır. Azərbaycan Xəzər dənizi, Qara dəniz və Avropa yaşıl dəhlizi ilə bağlı nümunə ortaya qoymaqdadır. Azərbaycan, Gürcüstan, Rumuniya, Macaristan üzərindən yaşıl enerjinin Avropaya ötürülməsi və Avropanın enerji təchizatında əlavə bir damarın açılması ilə bağlı bir nümunə ortaya qoymaqdadır. Və bu mənada, bəli, qeyd etdiyiniz kimi, Azərbaycanın haqlı mövqeyinə nə qədər əks mövqe ortaya qoymaq istəyənlər olsa da, Azərbaycanda keçirilən, Bakıda keçirilən tədbirlərə diqqət, önəm yetirilən və Azərbaycanın mövqeyi ilə barışan, Azərbaycanın mövqeyi ilə hesablaşan, Azərbaycanla birgə ortaq layihələr ortaya qoymaq istəyən, həyata keçirmək istəyən kifayət qədər Avropalı dostlarımız da var, müttəfiqlərimiz də var və məhz bunun nəticəsidir ki, Azərbaycana qarşı anti-Azərbaycan mövqeyi olan qüvvələr
öz mövqelərini qəbul etdirib, öz mövqelərini irəli sürə bilmirlər, öz çərçivələrindən kənara çıxa bilmirlər. Digər bir məsələ nədən ibarətdir? İcazənizlə mən bir məsələyə də toxunmaq istəyirəm. Bugün Azərbaycana qarşı bəzi güclər tərəfindən, bəzi Azərbaycan Avropa sarayları tərəfindən təzyiqin əsas mənbəyi nədən ibarətdir? Azərbaycan müstəqil iradə nümayiş elətdirir. Azərbaycan kimdən asılı olaraq deyil, kiminsə maraqlarına xidmət edərək deyil, məhz xalqımızın, dövlətimizin, bölgəmizin maraqlarına xidmət edən mövqe nümayiş elətdirir və mən bu sürədə bir dəfə də demişəm, müstəqil iradə nümayiş elətdirərək taliyimizin sahibi biz özümüzük deyir. Bizim taliyimizi Yelisey saraylarında müəyyən edə bilməzsiniz deyir. Buna görə bizə qarşı yanaşma ortaya qoyulur və buna görə də bayaq sual verdiniz hörmətli qonağımıza ki, Fransa çağırış edirdi ki, Azərbaycanın enerji təchizatından imtina etsinlər. Nəyə görə Fransa bunu rahat şəkildə deyə bilir? O cənab Macron bunu rahat şəkildə deyə bilir. Çünki bugün Avropanın enerji təchizatında Azərbaycanın oynadığı rolda Fransanın iştirakçılığı yoxdur. Azərbaycan Şərqi Avropanın, İtaliyanın enerji təchizatında rol oynayır, təhlükəsizliyində rol oynayır. Fransa, bir şey unutmayın, Anar mənim. Bu dəqiqə Fransa əsas tədarik edirdi bu uranı hardan? Bəli, Afrikadan, indi Qazaxıstandan Azərbaycan üzərindən aparmalıdır. Başqa bir yolu yoxdur. Bunu hesablamalıdır da Eşad mənim, elə deyil. Əslində, ağıllı idarə etmə hesablamalıdır. Bəli, bunu hesablamalıdır da Eşad mənim. Belə, yəni, uraniumu Qazaxıstandan və yaxud da Özbəkistandan alsa, birincisi olar bizim qardaş ölkələrimizdir. Nüvə generasiyası ilə bağlı. O mənada da şərtlər ola bilər. Çox ciddi asılacağı var, asılığı çox. Bunu niyə hesablaya bilmir, yəni sizin fikrinizcə? Yəni, yaxud da bəlkə nəmələnmək istəyir, burada da bir oyun oynamaq istəyir ki, yəni Azərbaycana təzyiq edib müəyyən məsələlərdə güzəşlər, gələcəkdə güzəşlər əldə edə bilsin. Ümumiyyətlə, hesab edirəm ki, son illər ərzində bir sıra Avropa paytaxtında paytaxtlarında qəbul olunan qərarlara biz nəzər salsaq, onları təhlil etsək, doğrudan da sağlam düşüncə ilə onlara qiymət vermək çox çətindir. Çünki elə bu yaşıl gündəmlə bağlı da əslində istər Azərbaycandan, istər bütövlükdə bizim yerləşdiyimiz bölgədən onlar uzun illər ərzində kifayət qədər əl çatan və öz real sənaye sektorunu tam şəkildə qani edən və iqtisadiyyatlarını qani edən enerji resursları idxal edirdilər və o resurslar hesabına çox böyük iqtisadi rəqabət üstünlükləri əldə edirdilər. Bugün onlar tədricən alternativləri itirirlər və hətta Azərbaycan kimi, yəni bayaq da elə studiyada qeyd olundu, neytral mövqeydən, çıxış edən və heç bir başqa dövlətin daxili işlərinə qarışmayan bir ölkə ilə iqtisadi sırf əməkdaşlıqdan ki, onlar özləri çox böyük dividendlər əldə edirlər. Bunu da sual altına qoymağa çalışırlar. Siz onu tamamilə orada dəqiq vurguladınız ki, Fransanın əsas generasiyası nüvə generasiyasıydı. Amma nüvə generasiyasının özünü... 80-də səhvləmişsiniz. Bəli, 80%-ə yaxın. Amma onun təminatı üçün yenə də resurs bazası lazım. Onların öz resursları yoxdur. Onlar ixaldan çox asılıdır. Uranı Qazaxıstandan aldı. Hava yoluna olmaz. Bəli. Birincisi, Qazaxıstandan onu nəql etmək, o elə də rahat məsələ deyil. Bizim okeyimiz olmadan... Bəli, və digər tərəfdən də Qazaxıstanın da uzun müddətli razılaşmaları var. Ondakı o yataqların elə bugün tam şəkildə ixracatını dəyişmək digər istiqamət Avropaya, bunun özü çox çətin məsələdir. Ona görə də mən elə gəlir ki, doğrudan da burada yanaşmaları biz elmi cəhətdən əsaslandırmış şəkildə aparsaq, görərik ki, Azərbaycana qarşı bu mövqeyin elə o mərkəzlər üçün, o paytaxtlar üçün heç bir perspektiv yoxdur. Eşad mənim, bax, yenə təkrar edirəm. Bakıdakı Ada Universitetinin keçirdiyi bu tədbirə çox ciddi beynəlxalq maraq var. İndi Anar müəllim dedi, ölkələr səfirlərini sadəcə Fransa burada, belə deyək də, oyun oynamaq üçün daha maraq göstərirlər. Fransanın çıxmaq şərtində. Əslində, Macron hakimiyyəti Fransanın mümkünə gətirib çıxardı. Məhz bu hakimiyyət. Bəli, Macron hakimiyyəti biabr etdi, həqiqətən də. Yəni, Fransanı azdan çoxdan bilirik. Xarici siyasətdə yerlərdə sürünür bugün. Hər yerdən, hər yerdə, hansı ölkəni danışdırırsan, Fransa ilə problem var. Avropanın daxilində yoxdur, var. Amma sualım bu deyil, Eşad müəllim. Sualım odur ki, ölkəmizin, yəni Ada Universitetinin keçirdiyi bu tədbirə maraq bir tərəfdən, digər tərəfdən COP29-un Azərbaycana verilməsi. Bu çox ciddi bir mesajdır. Həm də o mənada ki, Azərbaycan, siz bayaq bu haqda danışdınız, bərpa olunan enerji sektoruna, artıq bir sektorial anlama da gəlib, elə deyilmi? Bura ciddi şəkildə həm sərmayələr yatırır, eyni zamanda bunun üzərindən planlar qurur.
Monsieur Marino bildirdi. Yəni Avropanın da enerjiyə tələbatı artır. Və bu nöqteyi nəzərdən çox ciddi planlarımız var Zəngəzur dəhlizi üzərindən bu enerjinin, yəni yaşlı enerjinin dünyaya ixracı, həmçinin mövcud Qara dənizin dibi ilə də belə bir proyektlərimiz, evet. bizim layihələrimiz var. Bax, bunun perspektivləri haqqında nə deyə bilərsiniz? Adada olan bu müzakirələr, eyni zamanda ümumiyyətlə il ərzində keçiriləcək müzakirələr COP29 ilə bağlı və bu çərçivədə sizcə Azərbaycana nələri verə bilər və dünyaya nələri verə bilər? Əgər 90-cı illərin ortalarından başlayaraq bizim Avropanın enerji təhkizatında, enerji balansının tərtibatında rolumuz əvvəl neft, sonra qaz amili ilə bağlı idi və bir çox ekspertlər belə bunun müvəqqəti hal daşıdığını bildirdilər ki, bəli, təbii ki, bu neftlə, qazla bağlı hasilatda həmişə müvafiq texnoloji dalğalar var. Artan xətt üzrə gedir, sonra bir 30 il, 40 il azalma olur və gözlənilən belə bir fikir var idi ki, gözləntilər var idi ki, təqribən 30-cu, 40-cı illərdə bir tənəzzül başlayacaq və Azərbaycanın bir enerji dövləti olaraq rolu azalacaq Avropa üçün. Amma ölkə prezidentinin elə enerji siyasətinin, mən deyərdim, təntənəsi bir qədər də ona görə bu, bax, bu dayanıqlı məzmun aldı ki, biz vaxtında müvafiq qərarların qəbul edilməsi ilə alternativ istiqamətləri də nəzərdən qaçırmadıq. Və yeri gəlmişkən, bu yalnız enerji sektoruna aid deyil. 90-cı illərin sonlarında biz nəqliyyat logistik dəhlizlərə... Yavaş-yavaş getirir Yerşad mənim. Bəli, nəqliyyat logistik dəhlizlərə bu qədər önəm verəndə bir çox ekspertlər buna şübhəli yanaşırlar. Amma bu gün biz o dəhlizlərin effektini görürük. O cümlədən də mən əminəm ki, bax, bu alternativ generasiya istiqamətlənmiş sərmayələr bir daha qeyd etmək istəyirəm. Ənənəvi generasiyadan imtina etməmə şərti ilə Azərbaycana çox böyük iqtisadi və təbii ki, siyasi dividendlər vəd edir. Monsieur Marino, vous voulez rajouter parce que quelque chose nəsə əlavə etmək istəyirsiniz? Çünki biz verilişimizin sonuna gəlirik. Əgər nəsə əlavə etmək istəyirsinizsə, buyurun. Bunu əlavə etmək istərdim. Mən Vatikanın da mən nümayəndəyəm, mətbuat nümayəndəsəm və COP29 zamanı 28-də Vatikan oradaydı, hətta Papa da, Roma Papası da bir ansiklik yazdı, belə deyək, xütbə verdi, təbiətlə bağlı, təbiətin qorunması ilə bağlı fikirlərini söylədi. Yəqin ki, Vatikan nümayəndələr olacaq və Vatikan, Roma Papası həyə belə deyək gələrsə, Azərbaycana olan diqqət daha da artacaq bu COP29-da. Çox sağ olun. Azərbaycan xalqı üçün nəsə bir mesajınız varsa, bir dəqiqəniz var. Azərbaycan xalqı, mənim fikrimcə, çox xoşbəxt anlarını yaşayır tarixində. Və Azərbaycan xalqı böyük işlərə imza ata bilər. Mən Bakını öz gözlərimlə gördüm, gələcəyə üzünü çevirib. Bu deməkdir ki, enerjinizdən qazandığınız gəlirlər xalq üçün xərclənmişdir və bu görünür və bunu etmək lazımdır və bunu da təbii ki, sizin hökumətiniz etmişdir. Təşəkkür edirəm. Sizdən alaq bitiririk proqramımızı. Bugünkü tədbirin adında da qeyd olunduğu kimi yaşıl vizyon. Əslində, böyük dövlətlərin vizyonu, baxışı bugün sabahla ölçülmür, strateji olur. Azərbaycan əslində strateji düşündüyünü göstərir belə tədbirlərlə və belə tədbirlərə ev sahibliyi etməklə. Azərbaycan, bəli, artıq kiçik bir dövlət deyil. Azərbaycan qlobal düşünməyi, strateji hədəflər qarşısına qoymağı böyük bir gücdür, qarşısına qoymağı bacaran böyük bir gücdür. Və mən hesab edirəm ki, bu tədbirlər Azərbaycan üçün çox böyük nəticələr doğuracaqdır. Bəli, təşəkkür etmək istəyirəm sizin hər birinizə. Anar Əliyev, politoloq, Elşad Məmmədov, iqtisadçımız, həmçinin Carlo Marino, siyasi şərhçi. Bugün studiyada proqramımızın qonaqları oldular və Sergey Markov da Rusiya Siyasi Araşdırmalar İnstitutunun baş direktoru bizə Moskvadan bağlandı. Öz dəyərli fikirlərinizi səsləndirdiniz. Çox sağ olun, təşəkkür edirəm. Monsieur Marino, grazie mille. Çox təşəkkür edirəm sizə, mən təşəkkür edirəm. İştirak üçün. Məni dəvət etdiyiniz üçün təşəkkür etmək istəyirəm, sağ olun.
Beləliklə, əziz tamaşaçılar, proqramımızın sonuna gəldik. Əlbəttə, belə tədbirlər çox əhəmiyyətlidir. Proqramın gedişində ekspertlərimiz də vurğuladılar. Beynəlxalq aləm bizim ölkəmizin sinerjisini görür. Yəni, biz bizə həvalə olunan, bizə etibar olunan, etimad olunan beynəlxalq tədbirləri yüksək səviyyədə həm də ona görə keçiririk ki, onun nəticələr olsun. Sadəcə bizim məmləkətimiz üçün deyil, dünya üçün, bölgə üçün real nəticələr əldə olunsun. Bu mənada həm ADA Universitetində keçirilən bu tədbir mühüm əhəmiyyət kəsb edir. Eyni zamanda il ərzində COP29 ilə bağlı ki, mühüm tədbirlərin keçirilməsi gözlənilir. Bu da ümumbəşəri mənada böyük önəmə sahib olacaq düşüncəsindəyik. Elə bu sözlərlə də proqramımızı yekunlaşdırırıq. Sağ olun, gələn görüşlərə dək.